İndi isə uşaqlar, mən sizə keçən dəs yoldaşlarımızdan keçdiyimiz dərsi sizə keçirmək istəyirəm. Hamınız kitabınızı açırsınız, hərflər təkrarlayaraq buradan oxuya-oxuya daha qabağa doğru gedirik. Hamınız oxuyursunuz bu dərslərdə, bunların hamısının bir yerdə. Və axırıncı oxuyub bizim uşaqlarla dərs 3-də qalmışıq. Sin, şin, sa, da, ta, sa hərflərdir. Mən sizə hərflərin yazılışını, strukturunu yazıram, baxırsınız və öyrənirsiniz. Biz ərəb dilində ilk dərslərdə keçəndə mən hər dəfə sizə deyirdim ki, gəlin hərfləri təkrarlayaq və öyrənək ki, ərəb dilində olan hərflər hərəsi 2 və 3 ədəddirlər. Niyə deyirəm onu? Biz dərslərdə əvvəlində ilk başda ərəb dilində S hərfi ilə tanış olduq, düzdür. S hərfi dedik ki, pəltəy hərfdir. S hərfi pəltəy hərfdir. İki şəkil, dörd şəkildədir, üzr istəyirəm. Və inci hərfdir. Biz bu günlərimiz isə sin hərfi ilə tanış olacaq. Sin hərfi inci hərfdir, amma pərtəy hərflər qrupuna daxil deyil. Yazılış dörd şəkildə eyni zamanda. Yazılış qaydası əlmə baxırsınız. Əvvəldə gələn forma. Orta gələn birləşən forma. Sonda gələn bitişən forma. Sərbəst forma. Uşaqlar, bax, əvvəldə gələn forma, ortada gələn forma sətir üstüdür. Sonda gələn bitişən forma ilə sərbəst forma. Bax, bu hissə sətir üstü düşür. Bax, bu hissə. Lakin gövdələr isə sətirdən aşağı. Bu bizim sin hərfimizdir. Hansı hərfimizdir? Sin hərfi s səsini ifadə edir. Səslənməsi sə, si, bir də su. Sə, sə, si, su. Bu bizim sin hərfimizdir. Ərəb dilində yeganə ş hərfi budur. Bizim ərəb dilində şindən başqa bir ş səsini ifadə edən hərfimiz yoxdur. Yazılış qaydası sin hərfinə bənzəyir. Fərq olan ibarətdir ki, dörd şəkilli, olmağı ilə yaraşır. Yəni hərfin üzərində 3 nöqtəsi var. İncə hərfdir. Yazılış qaydası rahatdır. Əvvəldə gələn forma. Ortada gələn bitişən forma, sonda gələn bitişən forma, sərbəst forma. Bu bizim şin hərfimizdir. Ş səsini ifadə edir. Hərəkəsi şə, şi, şu. Şə, şi, şu. Sindir, sə, si, su. Şindir, şə, şi, şu. Bu bizim İnci hərflər qrupuna daxil olan hərflərimizdir. Daha sonra yoldaşlarımızdan biz sad və dad hərflərini keçdik. Sad hərfi s hərflər qrupuna daxil olan üçüncü hərfdir ki, bununla başqa bizim s hərfimiz yoxdur. Sin, sə, pəltəydir. Sin incədir. Sad hərfi isə qalın hərfdir. Necə hərfdir? Qalın hərfdir. Yazılış qaydası. Yazılış qaydası biraz digər hərflər baxanda çətindir. Bax, əvvəldə gələn forma. Bir daha yazıram. Siz də mənə nədir? Baxırsınız, məşq edirsiniz. Əvvəldə gələn forma. Əvvəldə gələn forma. Ortada gələn bitişən forma. Baxın, eyni qaydada tətbiq edirik. Ortada gələn bitişən forma. Sonda gələn bitişən forma. Bu isə sərbəst forma. Əvvəldə gələn forma, ortada gələn forma, sonda gələn bitişən forma, sərbəst forma. Qalındır, dörd şəkillidir. Hərəkəsi, yəni hərəkə verərkən sa, si, su. Sa, sa. Yəni sə kimi səsləndirə bilmərik. Və bizim digər bir hərfimiz sat hərfinə bənzər, sat hərfindən fərqli olaraq yazılış qaydası. Yəni yazılış qaydası sat hərfinə bənzər, lakin tələffüsü bir balaca fərqli olan dat hərfidir. Dat hərfi dörd şəkillidir. Qalın hərflər qrupuna daxildir. Səslənilməsi d, qalın d hərfini ifadə edir. Düzdür, biz dəl hərfinin tanış olmuşuq. Düzdür, bizdəki dəl hərfi incə hərfdir, iki şəkillidir. D səsini verir. Lakin da tərfi isə qalın hərfdir, dörd şəkillidir. Qalın d səsini ifadə edir. Yazılış qaydası sa tərfinə bənzir, fərq ondadır ki, nöqtəsi var üzərində.
Evvelde gelen forma, ortada gelen bitişen forma, sonda gelen bitişen forma, bu da serbest forma. Bir daha yazın bakılsız. Evvelde gelen forma, ortada gelen bitişen forma, sonda gelen bitişen forma, bu ise serbest forma. Bu bizim da terfimizdir. Herkes kabul ederken da, di, du sesini ifade eder. Da. Yani de kimi seslendirə bilmərik. Ve bizim keçen dəs yoldaşlarımızdan keçdiyimiz son iki hərfimiz ta ve za hərfidir. Ta hərfinin biz incə variantı, yəni T hərfinin dəstərin əvvəlində tanış olmuşduq. Bizdəki incədir, dörd şəkillidir, düzdür. Ta hərfi isə qalınır, amma dörd şəkillidir eyni zamanda. Bir növ deyilər, bəsən ki, pəti hərflər qrupuna daxildir. Yazılış qaydası çox asandır. Əlimə baxın, əvvəldə gələn forma, ortada gələn bitişən forma, sonda gələn bitişən forma, sərbəst forma. Əvvəldə gələn, yəni bu çıxıntı mütləq olmalıdır ki, özünə sonra hansı hərfə gəlsə birləşsin. Bu ortada gələn, özünün əvvəl və sonra gələn birləşir. Sonda gələn bitişən forma, özünün əvvəl gələn hərfə birləşir, sonra gələn birləşmir. Bu isə, yəni olmasın, nə var? Nə əvvəl, nə sonra birləşmir. Hərfimizin adı ta-dır. Nədir? Ta, səslənmə qaydası. Ta, di, tu. Ta, di, tu. Və bizim sonuncu hərfimiz za hərfidir. Za hərfi dörd şəkillidir. Yazılış qaydası ta hərfindən fərqli olaraq yazılış qaydası ta hərfinə bənziyir. Lakin fərq olan ibarətdir ki, nöqtəsi var. Baxaq. Uşaqlar, za hərfi dörd şəkilli, qalın və pəltəy hərfdir. Necə hərfdir? Pəltəy hərfdir. Səslənmə qaydası za, za, zi, zu. Deməli, biz bu günlərim sizinlə 6 hərf keçdik. Sin, şin, sad, dad, ta, bir de za. Uşaqlar, linsiz evdə. Bax, bunların hamısını hərək eləyərək oxuyursunuz. Bax, oxuyursunuz hamısını. Səhifə 15-dir. Oxuyursunuz. Bunların da hamısını oxuyursunuz. Mənə oxuyacaqsınız və mən də dinləyəcəm. Və belə.